Dün gün prezidentin keçirdiyi video müsahibədə baş nazir Əli Əsədov vəziyyət müsbətə doğru irəlilədiyi üçün yenidən yumşaldılmaların olacağı anonsunu verdi, hazırlıqlar gedir dedi. Yayını qapısı bağlı qalan obyektlərdən bəzilərinin fəaliyyətə başlama ehtimalı var. İndi təqdim edəcəyimiz səhifədə əhalinin istəklərini və ekspert təkliflərini ekrana gətirəcəyik, izləyək. Artıq bir müddətdir ki, ölkədə sərt karantin rejimi tətbiq olunur və buna görə də müəyyən obyektlər və restoranlar bağlıdır. E, amma müəyyən qədər yumşalmaların da ehtimalı var ki, olsun və e, həmin bu obyektlər, sadaladığımız obyektlərdən bəziləri e, artıq fəaliyyətə başlasın. İndi elə vətəndaşların özlərindən soruşacağıq, görək onlar necə hansı obyektlərin açılmağını istəyir. Getdik. Daha çox hansı obyektin açılmağını istəyirsiniz? Ən çox istədiyiniz məkan, obyekt Nəgə gəmək məktəblərimiz. Kafe, restoran mən maraqlıdır, iş yeri maraqlıdır. Məktəblər. Artıq indidən məktəblər açılsın. Hə, hər şey əsas təhsildir. Təhsil varsa hər şey də məlum mükəmməl olar. Bəli, insanların yumşaldılma çərçivəsində açılmasını istədikləri çox yer var. Restoranların və satış obyektlərinin bağlı qalması da müəyyən problemlər yaradır. Yeni paltar üzünə həsrət qalan alıcılarla yanaşı, malı rəfində qalan satıcılar da narahatdılar. Bütün paltar dükanları açılsa daha sərfəlidir. Mən onlayn alış-veriş məni şəxsən eləyə bilmirəm. Gördü siz e, dükkana çölden bakırsınız dərim açılsın, uşaqlara hər şey alaq. Müəyyən satış obyektləri açılsa daha yaxşıdır. Onlar da açıldıqda daha yaxşı olar. Ekspertlər deyirlər ki, söz gedən müəssisələr, restoran və xırda geyim dükanları müəyyən qaydalara əməl etməklə fəaliyyətə başlayə bilərlər. Sahəsi kiçik olan ətir dükanlarının da yerində xidmət göstərməməsi sual doğurur. Ərzaq dükanlarında, apteklərdə olduğu kimi hansı formada ə, daxil olmağa icazə verilirsə, o şəkildə icazənin verilməsi mümkündür, çünki nəzərə almaq lazımdır ki, insanların ən çox deyək ki, toplaşdığı yerlə böyük ticarət müəssisələridir və sıxlıq daha çox orada hiss olunmaqdadır. Kiçik mağazalar hansı ki, onlar yəni gün ərzində bəlkə də hətta bəzi geyim mağazaları var ki, bir neçə müştərini ancaq qəbul edirlər. Amma biz onların hər hərəkətini, fəaliyyətini məhdudlaşdırmışıq və onlara da ciddi hər hansı bir dəstək proqramı yoxdur. Kafelərin açılması, sırf kiminsə yeyib içməsi yaxud geyim mağazasının fəaliyyət göstərməsi alıcının paltarsız qalmamasından daha böyük məqsədə xidmət etmiş olur. O yerlərdə çalışanların maddi vəziyyəti və nəticədə dövlətin iqtisadi maraqları. İlin 2 e, ayında e, Azərbaycan iqtisadiyyatında 3% böyümə qeyd alınmışdı və ondan sonrakı 4 ayda pandemiyanın nəticələri ilə iqtisadiyyatdakı 3% böyüməni biz itirdik və əksinə 2.7% də gerilmə, hətta bunlar rəsmi rəqəmlərdir ki, yəni reallıqda əslində bu daha böyükdür. Yəni geriləmə baş verdi. Xidmət sahəsində azalma 20 faizin üzərindədir. Tikinti sektorunda azalma 15 faizin üzərindədir. Turizm sektorunda azalma 48 faizdir. Bu göstəricilərin bərpa edilməsi üçün ola bilər ki, Azərbaycanın illərlə lazım olar. Mən sizə bir statistika da deyim. 2016-cı ildə Azərbaycan iqtisadiyyatı 3.1 faiz kiçilmishdi amma iqtisadiyyatın bərpası prosesini biz 2019-a qədər başa çatdıra bilmədik. Bəli, satış obyektlərinin bağlı olması həm ölkə iqtisadiyyatına, həm də obyekt sahiblərinə ciddi ziyan vurub və vurmaqda da davam edir. Bunun qarşısını almağın yeganə yolu kimi karantin qaydalarının tətbiq edilməsi ilə fəaliyyətə icazə verilən sahələrin sayını artırmaq görünür. Səbinə Qurban, Rizvan Əkbərli, Qadirəliyev, ARB xəbər.